Reala baxırsınız. Biz İsmayıllı rayonu İvanovka kəndindəyik. Burada toxumçuluq fabriki artıq tikilib, lakin hələ açılışı olmayıb. Ona rəğmən biz burada bu toxumçuluq fabrikinin bölgədə hansı rol oynayacağına dair hazırda sizə informasiya verməyə çalışacağıq. Elə müsahibim Sergey Lyakin, təsərrüfat sədrinin köməkçisi. Xoş gördük. Xoş. Və istəyərik ki, məlumat verəsiniz ki, bu əsasən kənd təsərrüfatına bu zavod hansı belə deyək köməkliyi göstərəcək və burada nə qədər insan çalışacaq. Xoş gəlmisiniz. Xanım, bu fabrikin tam qüvvəyə işləyən zamanı 20-dən 30 nəfərə kimi kollektiv işləyəcək. Bu fabrikin rezervuarları 3000 tona qədər taxıl tutacaq. Bu fabrikin təmizləyici qüvvəsi saatda 5 ton olacaq. Daim saatda 5 ton keyfiyyətli taxıl toxumu istifadəyə veriləcək. Belə deyək də, həm İsmayıllı rayonu ərazisində, həm digər bölgələrdə toxumçuluqla bağlı tədarükün daha da yaxşılaşmasına səbəb olacaq. Maraqlıdır, haçan istifadəyə verilməsi nəzərdə tutulub bu fabrikin? Burada hansı proseslər baş verəcək? Burada təmizləyici qurğular işləyən zamanı rezervuarlardan taxıl veriləcək təmizləyici qurğulara təmizlənib, kalibrovka olunub, tam təmizlənmiş vəziyyətdə və seçilmiş vəziyyətdə qablaşdırılacaq kisiyə. Ondan sonra deməli transportirovka olunacaq müəyyən olmuş yerlərə. Tək bizim təsərrüfat üçün yox, ümumiyyətlə İsmayıllı rayonu üçün bu fabrikin işləməyi kənd təsərrüfatına çox böyük köməkliyi olacaq. Təşəkkür edirik sizə və qeyd edək ki, hazırda İsmayıllı rayon ərazisindəki toxumçuluq fabrikindəyik. Bura tam istifadəyə hazır vəziyyətdədir. Yəqin ki, yaxın müddət ərzində açılışı olacaq. Lakin biz sizə hazırda onun vəziyyəti barədə məlumat verməyə çalışdıq. Xəbər olan tələbatınızı isə real ödəməyə çalışın.